Əziz tamaşaçılar, indi də Günaz TV-nin Bakı studiyasındayıq. Mən təxminən 40 ilə yaxındır kitab oxuyuram, bəlkə də biraz çox olar, elə 10-12 yaşından. Və bu kitablar arasında İranla, Cənub Azərbaycanla bağlı bəzi əsərlər vardı. Məsələ, mən Qılınc və Qələm oxumuşdum. Belə orta məktəbdə, Məmməd Səid Ordubadinin. Sonra Dumanlı Təbriz oxumuşdum. Sonra biraz böyüyüncə Qorxulu Tehran oxumuşdum. Məsələn, burada bu Cənub mövzusunda yazılan əsərlər. Sonra Heydər Babaya Salam şeirini oxuduq. Mənim nəzərimdə bilirsinizmi, İran və Cənub Azərbaycan necədir? Elə bil ki, daima bahardır, yağış-yağış, güllər açır, şaqraq, gözəl, füsünkar. Qorxulu Tehranı oxuyanda gördüm, bir o qədər də belə qaranlıq, əzazil, qəddar. Tutaq, məsələn, şeyi, Məmməd Səid Ordubadinin yenə Dumanlı Təbriz oxuyanda bir cəsarət, cəngavərlik, inqilab beşiyi. Nə deyim belə sizə? Qəribə bir duyğular var İran sözünün içində, Cənub Azərbaycan deyəndə mənim üçün. Mənlə birə mənim qonaqlarım da o fikirdə olarlar. Bu qonaqlarımı da mən sizə təqdim edəcəm. Siz onları görübsünüz bir neçə dəfə bu televiziyondan. Bir neçə dəfə bizim verilişlərimiz olub. Onları dəvət eləmişik, zəhmət vermişik, sağ olsunlar gəliblər. Və bəzi mövzularda söhbət eləmişik. Məndən sağda Maarif Teymur əyləşib. Bu bizim Ağsaqqal Qocaman əhli qələmimiz. Ruznamə Nəviz. Arxivarius, yəni arxiv Azərbaycanın Dövlət Ədəbiyyat və İncisənət Arxivinin direktoru, müdiridir. Çox yaxından tanıdığımız şeyimiz bir insandır. Onun əlində çoxlu arxiv sənədi var. Əlində deyəndə dövlətin arxiv sənədidir. O, həmişə daim bizə rast gələndə deyir ki, filan günü belə bir sənəd düşdü əlimə, bərəklədim, baxdım, bizə yaxşı gözəl bilgilər verir. Məndən sonra da Adı Gözəl Məmmədlidir. Adı Gözəl də bir neçə dəfə təşrif buyurub bizim studiyaya, bərabər verilişlərdə iştirak eləmişik. Adı Gözəl bəy də qeyri-adi bir adamdır. Siz onu yadı xatırlayacaqsınız. Özü ixtisasçı həkimdir. Psixologiya ilə, psixiatri ilə məşğuldur. Bu, böyük dünya miqyaslı liderlərin, yerli, lokal miqyaslı, masştablı liderlərin psixologiyasını açır. Yəni, nə mənada? Stalin deyirsən, yazır. Hitler deyirsən, bilir. Nə bu, Sovet İttifaqının bu Xruşovudur, Brejnevudur, oradan o Qarbaçovudur, buradan Putinə qədər, Medvedevə qədər. Azərbaycan coğrafiyasında və yaxud Orta Şərqdə bir çox adlı sanlı, bundan tarixə damlasını vurmuş liderlərin həyatında psixologiyanın rolu, onun psixologiyası, baxışı, nə bilim, xarakteri, belə qəribə bir sənət sahibdir. İndi Adı Gözəl bəy, biz, dedim, İran deyəndə mənim ağlıma belə bir duyğular gəlirdi. Qarma, qarışıq, xaotik, gözəl və belə nikbin və bədbin yanlar olan. Siz İran deyəndə ağza nə gəlir? İran deyəndə ən əvvəl mənim ağlıma qədim dövləçilik ənənəsi olan tarixən və bu dövləçilik ənənəsini davam etdirə bilən nəsildən nəslə sanki bir müqəddəs bir nimət kimi əmanət kimi ötürə bilən böyük bir dövlət gəlir. Və bu böyük dövlətin bir çox çararlarından da biri bu dövlətin digər dövlətlərindən təkrar olunmaz dərəcədə belə deyək də fərqlidir. Məsələn bir yaq qeyd elədiniz və düzgün də qeyd edirsiniz ki bu İstənilən hadisələrin əsasında, istənilən hadisələrin baş verən qayəsində deməli psixoloji amillər dayanır. Bu psixoloji amillərdən tək fərdi keyfiyyətlərdə deyil, o cümlədən də
dövlətin ümumi apardığı yanaşmalara da müşahidə etmək olur. Şimdi məni ən çox bəlkə də təəccübləndirək deməklə düz ifadə etməmiş olaram. Ən çox belə daha çox qibtə ilə yanaşa biləcəyim belə bir keyfiyyət var İran dövlətçiliyində. Bu İran dövlətçiliyinin kompleksizliyidir. Kompleksizliyi. Bəli. Bu məhfumun arxasında nə dayanır? Nə dayanır? Təsəvvür edin ki, məsəl üçün, hər hansı bir dövlətin istənilən halda mən belə deyək də, cəmiyyətdə yer tutub inkişaf etməyini istəməyən müəyyən məqamlar ola bilər. Bu müəyyən məqamlar etnik zəmində ola bilər. Bu müəyyən məqamlar ideoloji zəmində ola bilər. Bu müəyyən məqamlar yeri gəlsə, belə deyək də, siyasi baxımdan ola bilər. İran dövlətçiliyində istənilən siyasi hakimiyyət dəyişsin. Dünən şah rejimi idi, bugünləri İslami rejimdir. Yaxud da ki, istənilən etnik kimliklə əlaqəli hər hansı bir belə deyək də, problemi çevik halda həll edərək, yəni bunu tam açıqlığa qovuşduraraq, elə bunun həlli yollarını tapır ki, bəlkən də bunun həlli yollarını biz digər dövlətlərin timsalında uzun illərlə görürük. Uzun illərlə məsələn, mən belə anlayıram. Tutaq ki, İranda bir neçə əsr səfəvi şey rahat həzm olunur. Bəli. Arxasından bir əfşar sülaləsi rahat həzm olunur. Ola bilər, olsun. Bunlar qüvvətlidir, bunlar çıxdı, bunlar idarə edir. Qazırlar. Yəni, bundan bu ölkə belə onun xüsusilə fars kəsimi belə hürkmür də yəni nəyə? Kompleksi yoxdur. Kompleksi yoxdur. Nəyə hürkmür? Təsəvvür edin. O da bizdən deyir. Nə mənada deyir görür? Bəli, məhz o baxımdan da. Özündən sayır. Özündən sayır da söz yox. Elə bir dövlətçilik zümrəsi formalaşıb ki, istənilən siyasi hakimiyyət milli mənşəyindən yaxud da etnik kimliyindən asılı olmayaraq ümumi İran dövlətçiliyi üçün çalışdırılır. Ha, ona çalışdırılır və etnik kimliyin üzə çıxarılmağından, etnik kimliyin gündəmdə olmağından ehtiyat etmir. Etmir. Yəni, elə dövlət var ki, etnik kimlik gündəmə gəldikcə, etnik kimlik daha aktuallıq qazandıqca, bu dövlətin milli prioritetinə sanki zərbə kimi görür. İranda deməli bu yoxdur. İranda bu keyfiyyəti mən müşahidə etmirəm. Özə bu bugün yox, bu illərlə belə olub. Bizim də İranın az çox tarixini araşdıran adam kimi görürüm ki, bu müşahidə olunmur və bunu, yenə deyirəm də, kompleksiz yanaşırlar. Məhz bu baxımdan İran dövlətinin digər dövlətlərdən, məsələn, Ərəb dövlətlərindən, belə Ərəbdən götürək edək, Ərəb dövlətlərini fərqləndirən cəhət budur. Fikir verim. Adıca, məsələn, Ərəb dövlətlərində Ərəbdir. Ərəbdir. Ancaq, məsələn, Səudiyyə Ərəbistanda əsas rəsmi xət vəhabilikdir, belə deyək də. Daha sonra rəsmi xətin layal yanaşdığı xət vəhabilikdir. Məsələn, digər İslami xətlərə mümkün qədər qarşısını almaq istiqamətdə hərəkət edir. Dözümsüzdür. Dözümsüzdürlər. Ancaq, bir gün İranda baxsanız, zərdüşçülük də var. İslam məbədi ilə bərabər zərdüşçülük məbədi yanaşa da dayanır. Bu, həmin o ibadətə gedən müsəlmanlarda elə bir kompleks yaratmır. Yaxud da ki, belə deyək də, istənilən Farsla Azərbaycanlının hakimiyyət bölgüsündə onun Azərbaycan olmağı Farsda bir kompleks yaratmır. Hə, olur olsun da deyə bilər. Olur olsun, Farsda bir kompleks yaratmır. Zatən o bizə xidmət edəcək. Bu, qabağa çıxıbsa istedadlı adamdır, bacarıqlıdır, qabiliyyətlidir. Ölkəmizə xidmət eləsin. Fəlsəfəsi təxminən var. Burada bir moment də var da. Məsəl üçün, mən Azərbaycanlıyam. Türkiyəm. Mən azdan çoxdan Moskvada mənim kitablarım yayılıb. Ancaq mən həmişə Moskva ədəbi elitasının, hətta belə deyəsək, məndə həkimlik yanı olduğu üçün da, həkim elitasının da bir Azərbaycanlı olduğuma görə, bir də Rusiya ictimaiyyətində popülyarlıq qazanmağını həzm etməmələrini müşahidə edirəm.
Dəfələrlə bunun şahidi olmuşam. Özüm taxıllıq kimi bir şey var da istəmirəm. Məsələn üçün mən Azərbaycanda önə çıxdıqca onlarda qıcıqlanma da yaranır, dözümsüzlük yaranır, hətta aşağılama kompleksi onlarda yaranır. Və buna qarşı, məsəl üçün, müəyyən vasitələr atırlar, tolum yazılarıma qarşı, fikirlərimə qarşı, nəsə bir başqa fikirlər söyləyirlər ki, yəni ki, gözdən salsın. Gözdən salma kampaniyası kimi bunun niyə kitabları belə populyarlıq kazanır? Rusiya ictimai rəyinin hətta Rusiya ictimai rəyinin formalaşmasında müəyyən miqdarda da bunun kitablarında yazılan fikirlər də rol oynaya bilər. Bunu bir Azərbaycanın yazdığına görə, dözümsüzlük kimi, həzm etməmək kompleksini görür. Aslında İranda axı belə deyil axı. İranda əgərləri sən etnik kimliyindən asılı olmayaraq, sən sizin sözün dili, qüvvət kimi, kifayət qədər sənin zəngin elmi intellektual, yəni ki, zəkan varsa, önə gedə bilirsənsə, sənə sanki ən azı mani olmurlar. Bak, bir gün mənə mani olurlar, bak, talım Rusiyada. Məndə istər-istəməz narahatçılıq yaranır. Axı, mən, məsələn, belə deyək də, mənim bütün kitablarımın qayəsində, kökündə xalların dostluğu dayanır. Xalların dostluğu bərabər də kitabların maraq çəkən cəhətlərindən biri, deyək ki, hər hansı bir siyasi xadimdə, ya siyasi liderlərində ki, psixoloji portretlərin onu, deyək ki, təhlil edərkən, onun həyat, keçdiyi həyat yollarla bərabər də, onun belə deyək də, düşüncə tərzindəki yanaşmalarının psixoloji aspektlərini araşdırıram. Bu, hətta Rusiya kimi yerdə kifayət qədər az adamın məşhur ola biləcəyi bir sahə olduğuna görə, məsəl üçün, qarşı tərəf buna cavab tapa bilmir. Çünki niyə görə? Axı, məndə həkimlik bagajı olduğuna görə bunu mən elmi cəhətdən əsaslandıra bilirəm. O, qarşı tərəf həkim deyil. Olsa-olsa tarixçidir. Tarixçidir. Sizin üstünsüz də avtomatik. Ancaq başlayır mənə qarşı belə deyil, oyundan kənar mübarizəyə. Oyundan kənar mübarizəyə başladığında istər-istəməz, məndə narahatçılıq yaranır, sıxıntı yaranır. Yeri gəlsə, onu da deyim mən sizə. Onlara qarşı münasibətimdə müəyyən təftişlər yaranır. Yeni baxış yaranır. Yeni baxış yaranır. Ancaq İranda çox maraqlı budur ki, yəni bu kompleks yoxdur. Yəni ki, insanı ən azı təzyiq etməklə, qabağını almamaqla İran dövlətinə, İran dövlətçiliyinə ən azı nifrət yaratmırlar. Yaxşı, bu İranda yarısı Azərbaycan, indi o mövzu gələcək, burada fərq nədir? İndi mən istəyirəm sizdən soruşam, Marim mənim, siz İran deyəndə ağıza nə gəlir? Ramazan, çox sağ olun. Yəni, biz indi artıq xaricə səpələnmiş Azərbaycanlılarla həm söhbəti, yüz və yüzü. Amma siz yaxşı başladınız. Gözəl bir təhlilçi, mən deyərdim. Kitabların adını saydınız. O kitablar bizi nəsildən nəsilə ötürürük. Dumanlı Təbriz, Qılınc Qələm. Və ilə, mən bura əlavə eləyərdim. O, deyiniz ki, İranı necə düşünürsünüz? Məsələn, 20-ci yüzilliyin İlk 10 illiklərində bir Nasir Nəcmi olub. Nasir Nəcmi. Bəli. Abbas Mirzə və Qazar sülaləsi. Mən dövlətçiyə qoşulmuram. O bayaq qəşəng dediniz ki, baxırsan İranın belə gözəl təbiəti gəlir, dövlət mənzərələri gəlir. Amma mən bura bir kitabı da Nasir Nəcminin kitabı doğrudan da həm dövlətçilik baxımından, həm də bilirsiniz, hər bir şeyin etalonu aparıcısı sözdür. Söz. Bədi əsər. Məsələn, Nasir Nəcminin o əsərində, elə bugünkü bizim mövzumuzdur, bizim həmkarımız, yəni Atiyozəl müəllim əvvəl o kompleksdən danışdı, amma orada isə dövlətçiliklə bədi söz elə bir kompleks, yəni oranın xarakterini, İranın belə azad bir mübarizəsini də göstərir. Yəni, qədim dövlət kimi, Atiyozəl müəllim yaxşı bir söz dedi və qədimliyini də həmən o Nasir Nəcminin Abbas Mirzə və Qazar sülaləsi. Orada mübarizələr gedir, filanlar. Kitab o demək, o mövzudadır. Bəli, o mövzudadır. Və bir də, mən o sizin dediyiniz, saydığınız o kitablara bir kitabı da əlavə eləyərdim. Mirzə İbrahimovun Gələcək Gün. Mən özür istəyirəm, çünki burada baxırıq orada... Biz ona gələcək üçün şey, onu bilərəkdən demədim. Bəli, bu mənada özür istəyirəm, çox qəşəng bugün bu mövzu həqiqətən sakitcəsinə,
tarixi vərəqlədikcə, tarix faktlarla, dövlətçilik ənənəsi və nəhayət yazarın onu publisistik dillə və yaxud da sənədlərin dili ilə çatdırmasından çatdırılacaq müəllifdən də çox şey asılı. Bu baxımdan Adı Gözəl müəllimin o düzdür. Mən razıyam. İndi mən İran deyəndə ikinci bir qisim bir şey ağlıma gələn birinci dərəcəli məsələdir. Ki İran demə Bakıdan Həmədana qədər. Bəli. Yox, Dərbənddən Həmədana qədər. Şimalda Dərbənd, cənubda Həmədan. Şərqdə gün çıxandan Bakıdan, qərbdə Bayburta qədər. Bayburt bilirsiniz Marat? İqbiri keçirsən, Ərzurumu keçirsən, Ərzincanı keçirsən, Bayburt şəhəri gəlir. Orada Azərbaycan kültür, mədəniyyət sferası bitir. Yəni, ora qədər bizim kimi danışırlar. Gəliyorum, gediyorum demirlər. Mən buradayım, təbii ki, qardaş Türkiyədə heç bir sözüm yoxdur İrana da həmçinin, ərazi iddiasını əli sürmürəm. Tarix Azərbaycan buradır. İndi bunun bizim əlimizdə bu anda Dərbənd də yoxdur, Borçalı da yoxdur, Qərbi Ermənistan da əlimizdən çıxıb, Qərbi Ermənistan deyəndə indi bizim Qərbi Azərbaycan əsli uzuyurdu. Çox torpaqlar itirmişik. İndi əlimizdə qalıb bizim yuxarıda Qubadan, Siyəzəndən, Xaçmazdan belə gəlib bu Araz çayını burada bitirik. Belə Azərbaycanın 3-də 1-idir bilmirəm, 4-də 1-idir bilmirəm, tam da əlimizdə bir rəqəm yoxdur. 6-da 2-si. Çox kiçikdir və ağlıma gəlir İran deyəndə Cənub Azərbaycan. Deyirəm ki, bəli, bizim təxminən Həmədana qədər bəlkə də 1000 kilometrdən çox yolumuz var. Bir də burada bizim rəqəmlər fərqlidir. Ortalama 30-40 milyon soydaşımız, qardaşımız, qandaşımız var. Və Azərbaycan var orada ki, biz ona Cənubi Azərbaycan deyirik, şimaldan fərqləndirmək üçün. Bunun da, bu da İran cəmiyyətinin toplumunun bir parçasıdır da. Bu xalqdır, yerli xalqdır, orada yaşayır, min ildir, min illərdir. Orada qurur, yaradır, o dövlətdə iştirak edir, dövlətin gəri sülaləsini qurur, dövlətin nə bilim şah olur, padşah olur, uzun müddət idarə edir, dövlətin ən yüksək rütbəli zabit olur, dövlətin ən yüksək rütbəli məmur olur, vəzir nəxos deyirlə, baş nazir olur, mənlə nazir olur, vəzir olur. Nəyi desən olur, professor deyirsən olur, hər şey, rektoru deyirsən, həm direktoru deyirsən, mühəndisi deyirsən, ən yaxşılarıdır. Və özünü də bu anda, mən bir söhbət edirəm, deyirlər ki, biz İranın ən şərafətli vətəndaşıyıq. Bizi heç kim qaşısı gözün var deyə bilməz. Amma bir yandan, biz deyirəm, onda bu belədirsə, bizim bu tarixin mübarizələr, bizim bu ayaqlanmalar, üsyanlar, etirazlar, bu nə ilə bağlıdır? Demək, bizim orada bir fərqimiz var. Arslan və digərlərindən. Ki, o da Azərbaycanlıyıq. Bizim burada fərqimiz psixolojidir, millidir, nə bilim, nə deyim, o etnikdir, etnografikdir filandır. Fərqimiz vardır, yoxsa biz fars olub gedərdik də. Əlbəttə, əlbəttə. İndi onu siz necə görürsünüz? Niyə bizim mübarizə apardıq? Bizi vahadar eləyən, sıxan, məcbur eləyən nədir? Ramız məndim. Və məqsədimiz nədir? Bəyəqlərə bax, elə həmin məsələyə mən toxunurdum. Bəzən elə olur ki, axı, bu təmsil, deyir, deyirsiniz, hakimiyyətdə, vəzirlikdə, nazirlikdə təmsil olmağa sanki yollar açıqdır. Tamam da elədir. İranda bu cəhətdən bariyer yoxdur. Axı, bu kütləvi də deyil axı. Bu təmsilçiliklərdə fərdlər. Ağlı zəkalı. Fərdlər təmsil oluna bilər. Axı, təmsil olmayan kifayət qədər də qüvvələr var. Və artıq biz burada İnsanın keyfiyyətlərdə məsələyə yanaşaq. Bugünləri sözün həqiqi mənasında elə, məsəl üçün Cənubi Azərbaycanda elə bir zümrələr, elə bir qurumlar var ki, məsəl üçün oradakı Azərbaycanların vəziyyəti onları narahat edir. Mən bir yaxınlarda, bax, bir məsələni qoyub, bir məsələyə gəlir. Şimalı Qafqazda deməli, bir forum keçirilir. Bu forumda Azərbaycan və Qafqaz xalqlarının hamısının bu xalqlar arası dostluğunun yenidən bərpası idi. Elmi məclisi. Elmi bir məclisi idi, bərpası istiqamətində bir məclisi idi. Və orada, belə deyək də, bu, belə bir məlumat orada verildi ki, hamısı oradakılar ziyanlar, yazıçılar, alimlərdir. Məhz İranın Moskvadakı səfirliyi
anons verib, yəni xəbər verib. Xəbər verib ki, biz deməli bu şimalı bizim Azərbaycan torpağınınla, yəni Rusiya, İran, Türkmənçay və Gürcüstan müqavilələrindən sonra bu şimalı Azərbaycanda yaşayan orada atlarını hətta çəkir tatların və belə də İran dilli xalqlarının, yəni İran təbəli xalqlarının Rusiya niyə görə belə deyək də hüquqların pozulmasına laqeyd yanaşır? Bu Rusiyanın birbaşa deyək ki, götürdüyü öhdəliklərdən biridir. O müqavilələrdə belə bir maddə varmış güya. Varmış güya, hə, bu cür belə deyirlər. Və hətta orada belə bir təklif də verildi ki, Azərbaycan torpağını Arran kimi göstərirlər. Və burada da güya bu yerli etnik millətlərin asimilyasiyasının qarşısını almaq üçün fikirlər, tədbirlər, Azərbaycanın tarixi, Azərbaycan kəlməsinin tarixi və bu istiqamətdə iş barədə bir belə bir məlumatla çıxırlar. Bəs bu cür səhv addımlar attıqda Azərbaycan müstəqil bir dövlətdir. Azərbaycan dövləti dünyanın ən öndə gedən beynəlxalq qurumlarını təmsil olunub. Kifayət qədər də Azərbaycanda, Azərbaycan belə deyək də konstitusional bir dövlətdir. Qanunlar toplusudur. Milliyyətindən, etnik kimliyindən asılı olmayaraq Azərbaycanın hər bir vətəndaşı qanun qarşısında eynidir. Azərbaycan vətəndaşıdır. Bəli. Bizim üçün hər bir fərdimiz eynidir. Bu cür məsələlərlə İranın müəyyən o hakim zümrəsində olan insanların bu cür addımlar atmağı istər-istəməz Azərbaycanları qıcıqlandırır. Yaxşı, onda sual ortalığı açır. 40 milyona qədər Azərbaycanlı var İranda. Əhalinin deyək yerdə qalan səsi fars dillidir. Və 40 milyon Azərbaycanlı olan bir dövlət, təşkil edən bir dövlətin Azərbaycanlara aid bizim də ixtiyarımız var, artıq onu bir Azərbaycanlı ziyalısı kimi səsləndirmək. Bəs Azərbaycanlıların asimilyasiyasını həyata keçirilməsinə biz necə laqeyd yanaşaq? Yəni, nəzərdə fikrim budur ki, bu məsələni dərinləşdirmək də fikrim deyil, sadəcə olaraq məsələ budur ki, bəzən bu cür səhv addımlar, bu cür hesablanmamış addımlar istər-istəməz Azərbaycan ziyanlarında, Azərbaycan o öndə gedən insanlarla düşündürür. Yaxşı, Azərbaycan içərisindən bir neçə fərd hakimiyyətdə dövlətə təmsil olundu. Yerdə qalan aydınlar, yerdə qalan xalqın öndə gedən insanlar, bunlar əslində biz belə hesab edirik ki, o hakimiyyətə təmsil olan insanlar İran dövlətçiliyini qulluq etməklə bərabərdir. İranın hər bir fərdinin deyək ki, vəziyyətinin yaxşı olmasını çalışmalı, o cümlədən öz millətlərini təmsil etdikləri öz millətlərini. Yox, zahirən o var da, məsələn, Tehranda parlament yoxdur, bunun Azərbaycana seçilən məbusları var, deputat televizyonlar, o var. Sonra mərkəz aparatda, dövlətdə, nazirlikdə filan da çoxlu Azərbaycanlı işləyir, orduda Azərbaycanlı çoxdur, səfirlər arasında nə qədər istən Azərbaycanlı var, diplomatlar, böyük mühəndislər filan da var. Gəldim Təbrizə. Burada da yerli idari orqanlar var, bələdiyyə, əncüməmlər, nə. Burada da təmsil olunur da yerli xalq. Bunlar seçilir, bunlar işləyir. İndi bu yaxşı, bu savadlı və məmur kəsimdir deyək bir zümrədir. Olsun 10%. Amma 90% bunun bəlkə də yeməyi də var, çörəyi də var filan, amma bir ruhi qida axtarır. İstəyir ana dilində bir danışsın, istəyir ana dilində bir məktubat televiziyonudur, filmlə baxsın, izləsin, arşın malana qulaq asın, Azərbaycan muğamatında, mahnılarına filan, öz dilində. Şüşədə, bazada danışır, söz yox. Birdən də ağına gəlir ki, biz mənim uşaqlarım gedəydi məktəbdə bu əlifbanı bir öz dilində yazıydı, oxuyaydı, pozaydı. Bura çatanda bu dövlət çox qəddardı. Çox qəddardı. Hədsiz dərəcədə deyir ki, nə istəyirsən ol, nə istəyirsən sənə icazə verirəm, öz zəkanı, öz ağlığı reallaşdır, gəl məndə filan vəzifədə işləyir. Profesor Kreçmir var, bu alman psixoterapeutidir. Çox maraqlı mövzuya elə açıldı. Deməli,
araştırır ki, insanın xarakteri xüsusiyyətləri vardır, xarakterinin formalaşdığı dövr var. Deməli, araşdırma nəticəsində aydın olur ki, insan 70 yaşına çatdıqda, deməli 17 yaşından 24 yaşa qədər. Bu insanın, hər bir insanın xarakterinin bazası onda formalaşır. Əsas, yəni oturan fundan, yəni özül o dövrdə formalaşır. Bax, deyir ki, səfirlər, nə bilim, dövlət məmurları, vəzirlikdəki azərbaycanlılar. Bax, bunlar bu formalaşan niyə görə? Bax, problem ondadır. Bu formalaşan insanların böyük əksəriyyətinə siz fikir verin. Yəni, Tehranda əyləşənlər fikir verin. Böyük əksəriyyəti Tehran təhsili görmüş azərbaycanlılardır. Tehran təhsili. Yəni, Tehran təhsili deyikdə, belə deyək də, bəlkə də açıq deyək. Başqa bir də universitetdə var. O proqram yenə Tehran proqramı. Proqram Tehran proqramıdır. Proqram Fars dilli proqramdır. Fars ədəbiyyatlı proqramdır. Fars yönümlü proqramdır. Fars ariçiliyinə şarə eləyən proqramdır. Və bu da insanlara, o dediyim daha bu, insan yetkinlikdir. 17-dən 20 yaşına qədər tələbə dövründə. Bu dövrdə də bu insanlara aşılanır. Yeridilir, formalaşdırılır. Beynin ən çox informasiya beynin bəli informasiya aldığı dövrdür ki, o dövrdə artıq beyində dəyişilməyən elmdə də var. Neyrocərrahlar bunu bizə şəxsən özüm görürəm onu. Məsələn, beyin açılanda şırımlar, yəni ki, izlər. O izlər hamısı yaddaşdır. Düzdür. İstər-istəməz həmin o insanın dərinliyində genealoji kod var. Ancaq genealoji kodun üstü o qədər ideoloji baskı ilə örtülür. Gəlirik Təbrizə. Doğrudan məsələni də gözəl qoyursunuz ki, sual verməklə cavabı da verirsiniz. Demək, Təbriz niyə fərqlənir? Bax, Təbrizdə məsələn, milli ruh var. Təbrizdə bax, fikir verin. İstənilən o Təbrizdə hərəkatlarda öndə gedənlərin arxasında əsas kütlə kimdir? İnqilab eşi Təbrizlər. Təbrizlər. Həmin o Təbrizlər ki, evdə də Türkçə danışır, ailədə Türkçə danışır, çöldə Türkçə danışır və o aldığı təhsildə ona Şahnamə ilə bərabər Türk yazarlarının əsərləri Füzuli lazımdır. Onun aldığı təhsildə, belə deyək də, o Fars deyək ki, ədəbi irsinin daşıyıcılarla bərabər də böyük bir xəzinə olan türklərin o, deyək ki, ədəbi irsinin də qidalanmaq istəyir. Mənəvi qida. Bax, araşdırma aparırlar Tibetdə. Bax, görürsün, hər şey insanın fərdi xüsusiyyətindən asılıdır. Araşdırma aparılır. İnsanın ən böyük, dəhşətli, məsələn, araşdırırlar ki, ən böyük, dəhşətli hansı, deyək ki, metod ağırlı ola bilər. İnsan hansı metoddan daha çox əzab çəkə bilər, əziyyət çəkə bilər. Xüsusən, mən deməli, o ədəbiyyatları araşdıranda bu xüsusi xidmət orqanlarının ən çox istifadə etdiyi metodlardan biridir. İnsanı deməli, xüsusi kameralara salırlar. Hücrələrə. Hücrələrə salırlar, hücrələrə. Və bu hücrələrdən heç bir səs gəlmir. İnsanın təbil pərdəsi var qulağında. O təbil pərdəsində, deyək ki, kamerton dalğaları, kamerton dalğaları gəlmədiyinə görə, ən azı informasiya gəlmədiyinə görə insan iki günün içərisində ruhu psixi sarsıntıya məruz qalır. Və ən böyük, hətta müəyyən ifadələr almaq üçün də bunu istifadə edirlər də, o ifadələri almaq istəyən üçün çox rahat olur artıq. O adam ən azı insan səsi işitmək üçün nəyə üçün hazır olur. O xüsus kameralarda heç bir səs gəlmir. Və bu Azərbaycanlı da daxildən o, deyək ki, nəsildən nəslə ötürülən o genealogiyasının tələbatı var. Bunun genealoji tələbatı var. O daxilən buna ehtiyacı var. Bunu ehtiyacı görmədikdə, ehtiyac qarşılanmadıqda, qadağan edildikdə, bəli, qadağan edildikdə, istər-istəməz, bəli, inqilab mühit də formalaşacaq, mübarizədə də formalaşacaq. Mən ən azı bunu tələb edəcək. Çünki bunu tələb etməyə də haqqı var. Yaxşı Marim mənim. Siz necə baxırsınız bu məsələyə? İnan Ramil bəyim, bayaqdan bizim həkim, yazıcı, polisimiz danışanda mənə xəyalən keçmiş illərə yenə gedirəm. Yəni, tarixin bizə yadigar qalan sənədlərini baxıram. Və nəhayət siz bayaq
İlk bizim sözün müqəddəməsində belə bir söz dedi, Şəhriyar. Məsələn, Şəhriyar 50-ci illəri götürək, fars dilində də yazıb o zaman. Birdən bayaq o qəddarlıq dediniz. Ora gələndə, mənim dilimə gələndə bir də görürsən nəsə qəddarlıq. Yəni, gələcək günü bayaq adını çəkdiniz. O nümunədə necə izah edərsiniz? Gələcək gün nə əsərdir bizim üçün? Neyi göstərir Mirzə İbrahimov? Gələcək gün mən elə ki, o adın seçilməsində də qəribəlik var. Bax, bizim bugünkü mövzumuzun elə bir ki, bizə ilk təməl daşlanır. Yəni, gələcək gündə, bax, bu dəqiqə deyirik ki, İran dövlətindən söhbət edir və yazarlara, ya da dilə münasibəti, mədəniyyətə, kültürə münasibəti. Və görürsünüz, məsələn, 40 milyona qədər əhalimiz var oradan. Ora gələndə elə bilin ki, bir şlangvam belə, bir nəsə sərhəd olur. Yəni, nəsə elə, amma məsələn, Şəhriyarı götürək, hətta Mirzə İbrahimov gələcək günündə. Təsəvvürün oradakı Firudin, qəhrəman bilirsiniz orada. Yəni bu gələcək, yəni bax biz qonşuyduq da, biz Azərbaycanın şimal hissəsi, cənub hissəsi. Azərbaycanın cənub hissəsidir də. Yəni Gülüstan bayaq yazımız yaxşı dedi. Həmən o dövrlərdə ki, bəzi məsələləri, yəni o dövlətçiliyin qayğısı. Amma qəribədir, orada hər şey eləmək olar. Eli o vardı amma məsələn çoxu 50-ci, 60-cı, 70-ci illərdə bizə elə yazarlar var ki, getməsəm mən özüm yola salmışam İrana. Yəni Azərbaycanın cənubunda yaşaması. Tutaq ki, Əli Minayidir, bizim gözəl rəssamımız. Şəhriyarın hər bir misrasına yazan, rəsim çəkən, eskiz çəkən. Və yaxud da konkret olaraq Mirzə İbrahimovun dövlüyondadır ki, mənə elə gəlir. Həm orada dövlətçilik baxımından məsələlər qoyulur və onun qəhrəmanı Firudin necə hərəkət edir. Və nəhayət o bizi aparır o 40-cı illərə, 20-ci 40-cı illərinə. Və artıq Azərbaycanın bu artıq bir tövləşməsi, birləşməsi filan. Və bu mənada görürsünüz, yenə elə bir qəddarlıq oldu. Həm burada Rusiya tərəfindən, həm də İran dövləti, məmurlar desin, nazir desin, nə. Amma bunu bədi söz ustası bunu bizə göstərir ki, gələcək, yavaş-yavaş ola bilməsin ki, 40 milyonun özünün sərbəstliyi filan olmasın. Hər şey var, yer əbbəyi də var, yeməyi də, hər şey var. Amma onun əsas birinci dilim. Dil məsələsi, əktər məsələsi, yəni bu mənada mənə elə gəlir ki, 20-ci yüzyıllik bir intibah dövrü olacaq, yəni Azərbaycanın cənubunda o 40 milyon məsələsi də və eyni zamanda Mirzə İbrahimovun gələcək günün adını çəkdik. O gün gələcək. Biz ona inanırıq ki, o gün gələcək. Mirzə İbrahimov onu epiqrafda da verir, o deyəsən bir başqa adama məxsusdur, bir belə uzun, bir iki cümləli bir sözdür. O gün gələcəkdir, gün gələcək. Adını qoyub gələcək gün. Mirzə İbrahimov qoyur burada böyük bir mübarizə. 45-46-cı illər hərəkatını qoyur. Özü də o dövrdə İranda işləyib. Gedib də bizim ziyalılarla, filanlarla orada qəzet bıraxıb, radio, televiziya, bilməm, televiziya dövrdə yoxdur, Təbriz filarmoniyası. Radiosu. Radiosu təşkil edib, qəzet yaradırlar, belə mədəni çox. Çox böyük bir insandır, çox böyük də fəaliyyət olub. Bunları Mirzə İbrahimov şəxsən görüb, hər şeyini görüb də onun bütün uğurlarını və uğursuzluqlarını və nəhayət... Dövlətçinin də münasibəti, dövlətin də münasibəti. Hər şeyi görüb, əlbəttə ki. Və onun süqutunu da görüb. Ündad Gözəl bəy, Mirzə İbrahimov bu, bizə nə mesaj verir? Süqutunu da görüb. Ramiz mənim, elə başa düşülməsin ki, biz burada, məsəl üçün, İranın belə deyək də, biz Azərbaycan Respublikasının ziyalılarıyıq. Bizim məqsədimiz bu regionda yaşayan xalqların bir-birindən daha yaxınlaşması, daha dostlaşması, daha bir-birinə dayaq olmasıdır. Ancaq biz bunu şübhəsiz qeyd etməsək də, bu biz üçün, belə deyək də, Azərbaycançılıq mövqeyi baxımından vacib şərtlərdən biridir, qeyd etməyimiz. Birincisi, bir belə hesab edirik ki, ən birinci İranda Azərbaycanların ən, belə deyək də, primitiv haqları verilməlidir. Bu primitiv haqlardan ən birincisi bu elementar. Elementar, bəli, adi. Adi onun ən böyük haqlarından biri onun dilidir. Mən yenə də bəlkə də bir çoxları məzəmmət edəcəyəm. Mirzə Cəfər Bauranın bir kitabı var. Azərbaycan ziyalılarına növbəti tapşırıqlar adında. 1951-ci ildə çıxıb. Bax, onun
sözünü mən təkrar edirəm, bax, onun statını deyirəm. Deyir ki, tarixən bu torpaqlardan xalqların, yəni ki, miqrasiyası zamanı həmişə Azərbaycan xalqı, Azərbaycan torpaqları istilaya uğramışdır. Azərbaycan xalqı əsarətdə saxlanmışdır. Ancaq Azərbaycan xalqı öz dilini unutmamışdır. Öz dilini yaşatmışdır və yaşatacaqdır. Biz yuxarıda qeyd etdik ki, İran dövlətçiliyində kompleksizlik var. Bu, doğrudan da qədim dövlətçilik ənənəsi olan bir dövlət üçün böyük bir nimətdir. Böyük bir qazancdır. Gəlin, Azərbaycan xalqının dilini təmin etməklə də bir daha İran dövlətçilik ənənəsini təsdiq etmiş olar. Bugünləri, məsələn, bizim müstəqil Azərbaycan dövlətimizdə istənilən etnik qrup öz dilində qəzet bıraxır, istənilən etnik qrup öz dilində teatrı, öz dilində, məsəl üçün... Məktəb haqqı verir, sadece özləri açıqlar. Yəni, hüququ verir də, istənilən şəkildə bunu edə bilərsin. Biz də, bizim də, yəni ki, bu İranın daxil işlərinə qarışmaq kimi səslənməsin. Biz Azərbaycanlıyıq, biz Azərbaycanlı ziyalısı kimi mövqeyini bildiririk. Və bir Azərbaycanlı kimi mən də istəyərəm ki, dünyanın hansı nöqtəsində Azərbaycanı olursa olsun, onun hüquqları tapdanmasın, o aşağılanmasın, incidilməsin. Ona görə də biz belə hesab edirik ki, İran bizə dost və müttəfiq bir dövlətdir. Və İran rəhbərliyi oradakı Azərbaycanlara dil haqqını verməklə, onların mədəni müxtariyyətini təşkil etməklə, mədəni müxtariyyət təşkil etməklə, bəlkə də sözün həqiqi mənasında bütün Azərbaycan ziyalıları, bütün Azərbaycan xalqının böyük rəhmətini qazanmış olar. Bu məsələ necə baxırsınız? İran təşkil edir, hətta deyir ki, biz viza rejimini qaldırırıq. Gəlin, gedin, siz də qaldırın bizdə. Bizdə elə deyəsən, biraz tərəddüd var. Keçən dəfə bizim Xarici İşlər Nazirliyindən dedilər ki, belə bir şey bizdə eşitdiyərlər, rəsmi bir sənət daxil olmayıb. Bəli. Yəqin bir xeyli keçib bundan, bəlkə də artıq daxil olmaq. Bu vizasız gediş-gəliş rejimi bizə xeyirdir, xalq olaraq ziyandır, dövlət olaraq xeyirdir, yoxsa ziyandır? Ramiz müəllim, valla mən bizim Xarici Nazirliyinin rəsmisiz kimi səslənməsin, bu məsələlərə münasibət bildirməyim yalnız subyektiv ola bilər. Həda bilirəm, subyektiv düşüncələr olaraq. Öz şəxsi yanaşma ola bilər, bu yəni Azərbaycan dövlətinin mövqeyi deyil əlbəttə. Mən belə hesab edirəm ki, xalqlarımızın bir-birinə yaxınlaşması yaxşı haldır. Bu viza rejiminin ləğv olunması kifayət qədər bir-birimiz üçün bizi yaxınlaşdıracaq. Alqışlansın. Alqışlansın. Ancaq bununla bərabər də mən belə hesab edirəm ki, belə düşünürəm ki, nə qədər cənubdan Azərbaycana, bizim Azərbaycana gəlsə. Çünki mən özüm təhsil aldığım universitetdə kifayət qədər İrandan gəlmiş Azərbaycanlı vardı. Siz təsəvvür edin ki, az bir müddət ərzində onların həyata baxışları o qədər dəyişirdi ki, sanki elə bir yerlə göyə qədər fərq yaranırdı. Çünki bu adam Azərbaycan dilini yiyirdi. Bu insanlar, məsəl üçün, mən tələbə edim, deyirdim, ay Məhəmməd Hüseyin, bəlkə dinləyir məni, dinləyəcək indi, hamısının adlarını çəkməkdir, Məhəmməd Həsən, Pedran, Məhəmməd Hüseyin Müvəhidi, Əli Əsqəri, Rıza Padiqan, bunlar hamısı mənim tələbə yoldaşlarımdır, dostlarımdır. Seyid Mövsüm Musəvi, çoxdur dostlarım, həddən artıq çoxdur. Özü, bəxtimdən deyil oldu ki, universitetdə oxuyanda, yeganə Azərbaycanlı qrupda mən idim, hamısı İranlıdır, yəni Cənub Azərbaycanlı. Onun üçün onlarla çox belə yoldaşdığım olub. Deyirdim ki, məsəl üçün, sabaha dərslər var, bunları oxumaq lazımdır. Deyirdi, yo, gəlin gedək bugünləri teatrda, inanın, teatrda, deməli, İlyas Əfəndiyin Bülur Sarayda əsəri var, gedəyən ona baxan. Dedim, ay Məhəmməd, valla yorulmuşam, mənim dərslərim var, sabahı, yox, gedə. Mən onda hiss edirdim, görürdüm ki, bu insanlar... Bu təşnədir, təşnə yanırlar.
Azərbaycan ədəbiyyatı üçün yanırlar. Azərbaycan ədəbiyyatı üçün yanırlar. Azərbaycanın bədii fikri üçün yanırlar. Ağ bunlara ən azı bunu qadağa qoymaq vallahi haramdır. Sözün görürsən, Ramiz müəllim, bu viza məsələsində doğdu. Çox qəribə mənim yenə fikrimə tarix gəlir. Məsələn, 32 il bundan qabaq bizim bəşəri bir həkimimiz, həm də filosofumuz, həm də bizim gözəl yazarımız Cavad Heyət Varlı jurnalını açanda, o bayaq dedici bir gün gələcək, gələcək o gün. Məsələn, burada heç hay-küysüz, bayaq mənim, bax bu dəqiqini, bu saat bütün Azərbaycanlılara, dünyada yaşayan Azərbaycanlı mənim həmkarım deyəndə ki, bəs bax, filankəsdir. Bunlar yəni, gələrək, viza bizə heç bir ütüyə olmayacaq. Amma nəzarətimiz olacaq, dövlətçiliyimiz daxilində. Yəni, yox, olan... əslində olmalıdır. Mən bir-iki belə bu işlərlə məşğul olan adamlarla soruşdum. Dedilər ki, prinsip şey yaxşıdır, gedişək, sərbəst, azad qoy, adamlar getsin, gəlsin. Deyir ki, bilirsən, Azərbaycan bir, elə bir ölkədir ki, Əfqanistanla filanzadan axan o narkotik şeylər buradan keçəcək. Onlar qorxurur. Əlaqəli orqanlar var. Zəhərlənmə olacaq gənclər arasında. Yani, dedim ki, yani, dövlətimizdə bizim belə yani, biz şey, sahibsizik. Dövlətin xidmətləri var, nazirliyi var, vəzarəti var, hər şey var. Baxarlar. Bir də deyirlər ki, yox, birdən əsasən çox nədən qorxurlar? Deyirlər ki, bu imperializmdən İranın arası dəyəcək. Çox yaxın günlərdə də, bir də görsən, elin axırına deyəcək, Novruz bayram ərəfəsi filan danışırdılar. Güya İran cəzalandırılacaq, o zaman oradan bura milyonlarla adam belə birbaşa keçəcək filan, çox qarşılıq düşəcək. Azərbaycan o qədər yükü qaldıra bilməz. 1 milyon adam gəlsə, adam yerləşməlidir, oradan qaçıb, oraya tutaq, nə müharibə gedir, bombalırlar, nəsə belə versiyalar danışırlar ki, bu şeydə yox deyil. Üfüqdə bir də gördüm, bu da oldu. Sənin sərhədin açı olanda olmur. Ona görə heç bir dövlət sərhədini tam açmaz, bən deməz, danışırlar mənim üçün. Mən bu işləri yaxşı bilmirəm. Amma mənim ki, bu dildir, ədəbiyyatdır, mədəniyyətdir, bu baxımdan sərhədin açılmasının çox böyük yardımı və kömək olacağı düşüncəsindir. İndi biz bir xeyli vaxtda danışırıq. İrandır, bir qonşu dövlətdir, o kişi də dövlət deyil, belə Türkiyə səviyyəsində tarixi böyük olan da bizim üçün əhəmiyyətlidir. O yanda bizim çox böyük bir qonşumuz var, lap belə azman böyük, Rusiya. O da çox əhəmiyyətlidir, bunlar da az əhəmiyyətli deyil. Hətta Gürcistan bizim üçün belə əraziyə, əhalicə bizdən kiçik tanıcaq, yenə bizim üçün çox önəmli ölkədə əhəmiyyətlidir. Biz bütün qonşularımıza əhəmiyyət verərik, etiram bəsləyərik, onlarla xeyr-xah, qarşılıqlı münasibətlərdə olmağı arzulayarıq. İndi görürsünüz, bizim ölkəndə problemi var, Dağlıq Qarabağ, İran məsələn mövqeyi, bir ara elə bil ki, ermənilərə himayə, dəstək filan bizim xalqda belə bir düşüncə var. Amma İran düz dəmişə bunu təksib edir, deyir ki, biz həmişə Azərbaycanla biri, onlara dəstək. Son dövrlər xüsusilə bizə bir yaxınlaşma var, biz bunu da bilirik. Amma bu yaxınlaşma tək viza rejimini qaldırmaq deyil. Azərbaycan əhalisinin üzərində bütün qadağa və yasaqları qaldırmaqdır. Bəli, biz İran bizdən o vaxtcan bir qədər dolar ki, bax elədir. Azad insandan söhbət gedirik. Bütün haqları verirsiniz. Şəxsən biz məsəl üçün İranın, bu İrana qarşı beynəlxalq aləmdə formalaşan ki, bu kampaniya var. Biz bunu, mən şəxsən öz çevrəmə görə danışıram. Biz Azərbaycan ziyalısı kimi bundan çox əndişələnirik. Biz heç İranda bir nəfərin də qanın axmasını istəmirik. İranda yaşayan bizim müsəlman qardaşlarımızdır, hər şeydən əvvəl. Bizim din qardaşlarımızdır. Ona görə də bir indi zaman elə bir zamandır ki, bizi bir-birimizdən ayıran məsələlərlə gündəmə yox, bizi bir-birimizə yaxınlaşdıran, bizi bir-birimizə səmimi yaxınlaşdıran, bizi bir-birimizə, belə deyək də, qarşılıqlı hörmətlə yanaşan. Biz Azərbaycanlılar, yəni türkləri mən nəzərə tuturam da, biz türklər, 1000 illiklərlə Əhmənilərdən üzübəri həmişə İran dövlətinə, İran dövlətçiliyinə sadiqlə qulluq etmişik. İran dövlətçiliyini bugünə qədər biz qoruyub gətirmişik. Ona görə də bizdən əndişələnməyə olaraq heç azacıq da yer olmamalıdır. Bizim xalqlarımızın, deyək ki, o mənəvi ən az Allahdan gələn bədayətan tələblərini
verməkdə xəssis etməsinlər. İnşallah. Demək, mən sizin fikrinizi belə anladım, yekunlaşdırmaq istəyirəm. İran bizə yaxın bir məmləkətdir, dost və dindaş bir məmləkətdir. Hətta qardaş da deyə bilərik, o mənada ki, Azərbaycanın çox böyük hissəsi oradadır, xalqının, torpağının. Və Fars xalqı ilə və digər xalqlar da bizim heç bir düşmənçiliyimiz yoxdur. Qardaş xalqlar. Heç birisinin paylaşa bilməyəcək şeyimiz yoxdur, malımız. Sadəcə biz sizə necə ehtiram və hörmət bəsləyiriksə, o hörməti də bizə bəsləyir, lütfən. Yəni, biz sizin dilinizi sevirik, bilirik, oxuyuruq, danışırıq. Bizdə neçə araşdırma mərkəzləri var. Sizin poeziyanız gözəldir, onu bizdə minlərlə adam bilir, minlərlə adam o elmiş yazır ondan. Siz də icazə verin bizim oradakı dilimiz, gözəl. Müşəf edəsin, bəli. Necə sizin dil kimi, o da səviyyəli bir dildir. O da bərabər, paralel, məktəbdə, tədrisatda, mədrəsədə, bilməm, danışcaqda, universitetdə, elm araşdırma mərkəzində. Hər yanda. Biz sizlə qardaşıq, əl-ələ verək, bərabər inkişaf eləyək, çalışaq. Xalqlarımız xoşbəxt olsun, şimallı, cənublu, sizdi, bizdi, farslı, türklü. Burada heç bir problem yoxdur. Və mən sizə çox təşəkkür edirəm ki, gəldiniz. Biz düzdür belə istəyirdik, əvvəl bir başqa mövzuda danışaq. Sonra son dövrün hadisələrini planlarını nəzər alıb. Elə bu mövzuda danışıq. Mən elə verəm ki, bizim tamaşaçılar da bizim söhbətimizdən bəzi şeylər əhz elədilər. Bu gerçəkdən belədirsə, deməli bizim bu bir xeyli vaxtı burada olmağımız boşuna keçməyib. Əziz tamaşaçılar, mən sizə təşəkkür edirəm və sizin adınızdan bizim qonaqlara, hörmətli Maarif Teymura, ki dedim, o bizim çox adlı sandı alimimizdir, Azərbaycan Dövlət Ədəbiyyat və İncəsənət Arxivinin direktoru, müdiridir. Ad Gözəl Məmmədliyə, həmçinin, yenə sizin adınızdan təşəkkür edirəm ki, o həm həkimdir, həm yazışıdır, əhli qələmdir. Böyük liderlərin və xalqların, millətlərin psixologiyasını, psixi durumunu, belə şeyləri araşdırır və Rusiyada çox məşhurdur. Çünki kitablarını həm də Rusça yazır, bayaq da söhbət elədi. Biz ara sıra gəlirik sizi bəzi məsələlərdən, bağışlayın belə biraz işə çıxmasın, agah edirik düşüncələrimizdən, duyğularımızdan. Və heç şübhələmirəm ki, bir çoxunuz da bizim fikrimizdəsiniz. Sağ olun, gələn görüşlərə qədər sizə də təşəkkür edirəm. Sağ olun. Sağ olun.